Məlum olduğu kimi Ermənistan iyunun 16-sında İsveçrədə Ukrayna üzrə keçirilən sülh samitinin yekun bəyannaməsini imzalamayıb. Ümumilikdə bəyannamə 13 ölkə tərəfindən dəstəklənməyib. Sənədə Ermənistanla yanaşı Hindistan, Səudiyyə Ərəbistanı, Cənubi Afrika Respublikası, Braziliya, Bəhreyn, Vatikan, Liviya, Kolumbiya, Birləşmiş Ərəb Əmirliyi, Tayland, Meksika və İndoneziyada imzalamayıb. İsveçrədə keçirilən Ukrayna konfransı ilə bağlı yekun sənədi 92 iştirakçıdan 80 imzalayıb. Sənədi imzalayan ölkələr arasında Rusiya ilə yaxın münasibətləri olan Türkiyə, Serbiya və Macaristanda var. Tədbirdə iştirak edən Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan plenar iclasında çıxış etməkdən imtina edib. Belə ki, tədbirin moderatoru Avropa Şurasının baş katibi Mariya Peçinovic Burisi Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryana söz vermək istəsə də, o bu çıxışdan imtina edib. Göründüyü kimi, Ermənistan-Ukrayna məsələsində Qərbin gözləntilərini doğrudur. Hansı ki, İrəvanla bu yöndə gözləntilər fərqli idi. Maraqlıdır, Ermənistan-Ukrayna ilə keçirilən sülh samitinin yekun bəyannaməsini görəsən niyə imzalamadı? Qorxdu mu? Sözü gedən məsələyə aydınlıq gətirən tarix elmləri üzrə fəlsəfə doktoru, politoloq Yəhya Babanlı başlı xəbər açıqlamasında Ermənistanın belə mövqe sərgiləməsini bir sıra amillərlə əlaqələndirdi. Əvvəla qonşu dövlətlərdən ərazi iddiasında olan, konstitusiyasında və dövlət rəmzlərində bunu təsbit edən, uzun illər müharibə aparan və torpaqlar işğal edən, hazırda Azərbaycanın sülh təşəbbüslərinə qarşı çıxan Ermənistandan sülhpərvərlik gözləmək sadəlikdir. Çünki deyərlər, özünə umac ola bir özgəsinə əriş də kəsir. Bir də ki, Ermənistan xüsusunda bu hal və hadisə ilk deyil. Ermənistan hakimiyyətinin dəfələrlə qeyri-müəyyən davranışları, qeyri-adekvat hərəkətləri olub və olacaqdır. Birinci ona görə ki, ermənicilik ideologiyası kimi diaspor fəaliyyətləri də daxili, xarici siyasi strategiyaları da məkirli və hiləgərdir. Həmişə qarma-qarışıqlıq, intiqiyə meyilli olub və qeyri-səmimi məqsəd tuturlar. İkincisi, forpost ölkə olaraq müstəqil və bir xətli siyasət yüzdə bilmirlər. Üçüncüsü isə bu xislət məsələsidir. Təcavüzkar niyyətli bir tarixə və siyasətə malik bir dövlətdən sülh samitində xoşbəramlı addım atması çətin məsələdir. Avropa ölkələri, ələxüsus Ermənistanın müttəfiqi Fransada bilməli və görməlidir ki, bu dövlətlə etibarlı tərəfdaşlıq mümkün deyil. Öz mənfəətlərinə görə bütövlükdə dünyanı belə təhlükəyə sövq etməyə hazırdırlar. Bir sözlə, yerləşdiyi Cənubi Qafqazda sülhə mani olan bir dövlət dünya evinə xidmət edə bilməz. Sülh, sabitlik və təhlükəsizlik üzrə qərarlar konkret olmalıdır. Nə şiş şansı, nə kebab prinsipi ilə hədəfə çatma olmaz.